Ulu Öndər Heydər Əliyevin zəngin dövlətçilik irsinin öyrənilməsi və yeni nəslə aşılanması məqsədi ilə Yeni Azərbaycan Partiyasının növbəti tədbiri Şəkidə keçirilib. Xalqımızın xilaskarı, müasir müstəqil Azərbaycan dövlətinin banisi olan ümumili liderin xidmətləri bir daha diqqətə çatdırılıb. Onun rəhbərliyi ilə həm Sovetlər dönəmində, həm də müstəqilliyin bərpasından sonra görülən işlərin ölkəmizin parlaq gələcəyinə yol açdığı bildirilib. Qeyd edilib ki, bugün Heydər Əliyevin ideyaları əsasında dinamik inkişaf edən, qüdrəti və beynəlxalq nüfuzu getdikcə artan Azərbaycan yeni zirvələr fəth edir. Sonda rayonun ictimai-siyasi həyatında fəal iştirakına görə bir qrup partiya fəalı Fəxri Fərmanla təltif edilib. Yeni Azərbaycan Partiyası sıralarına yeni qoşulan gənclərə üzvlük vəsiqələri təqdim olunub.